Hörmətli izleyiciler, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Şuşa şəhərində Şuşa Şəhəri Dövlət Qoruxu İdarəsinin yaradılmasının 1 illiyi və eseri Xalq Aristi Bülbülün anadan olmasının 125 illiyi münasibəti ilə konsert baş tutur. Milli Az olaya istinadən xəbər verir ki, tədbirə bir çox tanınmış sənətçi qatılıb. Xalq artisti Faiq Axayev, müğənnilər Zamiq Hüseynov, Samir Cavadzadə, Çinarə Məlikzadə, xanəndə Mirələm, Mirələmov qonaqlar sırasında olub. Tədbirdən sonra xalq artisti Polad Bülbüloğlu Ağayevin səsləndirdiyi mahnıya rəqs edib. Bu görüntülər sosial şəbəkələrdə maraqla qarşılanıb.